Sis xəbərlərə 100% təbi. Doğma çayı, Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Avropa İttifaqının 100 nəfərlik patrul dəstəyinin ayağı Ermənistana dəyəndən bir neçə saat sonra silahlar işə düşüb. Bu fakt çox mətləblərdən xəbər verir. Həm də ondan xəbər verir ki, atan təkcə qazaqlar deyil, Ermənistan ordusuna və Qarabağdakı erməni terrorçu dəstələrinə tədid çəkdirən həm də Avropalı erməni aşiqləridir. Digətəliən 4 saatlıq müddətdə atəşxəsr rejimi 15 dəfə pozulub. Özü də Tovuzdan Sədərəyə, Kəlbəcərdən Şuşaya, Xocavəndədək. Ermənlər bu cəsarəti kimdən alırlar? Məlumdur, Avropadan gələn patrullar Ermənistanın hələ ermənlərin özlərinə hardan keçdiyi və kimsəyə bəllə olmayan sərhədləri boyunca post qururlar. Erməni ordusuna gərginliyi təhrikləmək komandası verilib ki, onların mövcudluğunun zərurət olduğu təsəvvürü yaransın. Yəni hansa digər paytaxtlarda Avropalı 50 silahlı üstəgəl 50 silahsız patrulun Ermənistana gəlişində başqa məqsəd axtaran olmaması. Disinlər ki, görək çoxdan postlarını tutaydılar, hələ keçiblərlər. Eyni zamanda Qarabağdakı 10 minlik qanunsuz erməni silahlı dəstələri, terrorçu birləşmələrin də Şuşa daxil digər ərazilərimizdəki postlarımıza dil uzatması heç şübhəsiz Avropadakı erməni bələd çevrələrinin planı əsasında baş verib. Düzdür, Rusiya heçsə süddən çıxmış qaşıq deyil və şimal qonşumuzun dappaqda görünə bələdik, amma indiki durumda toquşmaların baş verməsi Rusiyanın maraq dairəsində deyil. Xüsusilə də Baydenin Kiyev səfərindən sonra NATO-Rusiya toquşmasının an məsələsinə çevrildiyi bir ərafədə Bu zamanlar Rusiya var gücü ilə Qarabağdakı status-quo-nu saxlamağa çalışır ki, bölgədə sülhün və təhlükəsizliyin qorundu olduğunu isbatlaya bilsin. Diqqət etmirsinizmi? Son aylarda həm Amerika, həm də Avropadan Rusiya hərbi kontingentinə yönəlik tənqidlər, Maskovanın bu bölgədə öz işinin ötəsindən gələ bilmədiyi barədə eyhamlar davamlı xarakter alıb. Bu mənada Qarabağda silahların işə salınması sifarişi Qərbdən gəlib. Erməni separatçılar və onların himayəçiləri BMT statuslu Sülməramlı kontingent Kəndin bölgəyə yerləşdirilməsindən ötürü sinoq gedir. Rəsmi Moskvaca Qarabağdakı sülh məramlarına BMT mandatının verilməsinə zərurət duymadığını nümayiş etdirəndən sonra Ermənlilər bu istiqamətdə daha çox canfəşanlıq eləyirlər. ADT Avropa İttifaqına BMT-yə qarmaq atırlar. Laçın yolunun güvə bağlı olması, Xan kəndində fəlakətin hökm sürməsi barədə illuziyalar yaratmaqla belə bir durumda Rusiya sülh məramlarının olduğu bölgədə silahların nöşə düşməsi Rusiyanın öz işinin ötdəsindən gələ bilmədiyini barədə də daha bir arqumentin ortaya qoyulmasına bəhanə yaratmış olur. Bu qədər məkrli və hiləgər plan. Yeri gəlmişən Rusi yerbi kontingenti fevralın 21-i gecəsi ağdərə istiqamətində atəşəsin pozulduğunu açıqladı, amma tətiyi kim çəkib, açıb ağartmadı. Bütün bunlar Avropa İttifaqının missiyasının Ermənistanda fəaliyyətə başlamasından heç bir gec gündə keçməmiş baş verdi. Rəsmi Bakının Avropalı çağırılmamış qonaqlara münasibəti ilk gündən bəllidi. Vaxtilə bu mövzu gündəmə gətiriləndə Azərbaycan bəyan elədi ki, öz sərhədlərinin daxilində hər hansı kənar qüvvələrin yerləşdirilməsinə zərurət görmür. Belə də olmalı idi. Azərbaycan 30 il ərzində Avropa təşkilatlarına dəfələrlə müraciət elədi ki, işğal zonasına qanunsuz məskunlaşma ilə bağlı araşdırma missiyası göndərin, nəticəsi olmadı. Lübannanla Suriyadan terrorçuları da yığıb gətirmişdilər Azərbaycan torpaqlarına. Bax, elə indi dillərdən düşməyən Laçın yolu ilə Azərbaycan dövləti təkbaşına öz torpaqlarını azad etdikdən sonra UNESCO-dan mədəni irsimizin məhvinə şahidlik etməsi üçün heyət göndərməsini istədi. Bu dəfədə özlərini karlığa və körlüyə vurdular. İndi Avropalı patrolların bizim ərazimizdə nə işi var idi? Rəsmi Bakı təqribən 1 ay əvvəl Avropa İttifaqı məlum qərarını verərkən xəbərdarlıq etmişdi. Ustad, Azərbaycan tərəfi Avropa İttifaqı missiyasının fəaliyyətə başlaması ilə bağlı müzakirələr prosesində keçmiş təcrübədən irəli gələn lazimi dərslərin çıxarılmasına maksimum diqqət yetiriləcəyini gözləyir. Gəldiklərı ilk gündə dərs çıxarmadıqlarını nümayiş etdirdilər. Nə patrollar, nə də erməni revanşistlər. Bundan əvvəl də Azərbaycan dəfələrlə nə xəbərdarlıq eləmişdi ki, Avropa İttifaqının müşahidə missiyasının regiona gəlişi vəziyyətin sabitləşməsinə yox, gərginləşməsinə xidmət edəcək. Heç bir gün keçmədi müşahidəçi tamaşiya vaxtdılar. Bəli, onlara tamaşa lazımdır. Sakitliyin təmin olunması üçün gəlməyiblər ki, sakitlik olacaqsa daha onlara nəyə ehtiyac Bura da Erməni revanşistlərin də gəlir çıxarları var. Onlar da gərginliyin artmasından maraqlıdırlar. Necə müddət ki Azərbaycan və hətta Türkiyə təhdidi altında yaşadıqları barədə uydurmalarını dünyaya yayır, təhlükəsizlik təminatı ilə bağlı şivən salırdılar. Baxın, Türkiyə heç bir şərt irəli sürmədən qapılarını Ermənistanın üzünə açıb. Azərbaycan Mühəndə ən yüksək səviyyədə bəyan etdi ki, Laçın yolunun girişində, həmçinin Zəngəzur dəhlizinin hər iki başında sərhəd buraxılış məntəqələrinin qoyulması, sərhədlərin delimitasiyası və demarkasiyasına alaşdırmaqla normal əlaqələrin bərpasında maraqlıdır. Düşmənçiliyə son verilməsini istəyir. Amma Avropa deyir, "Yox, hey, harətən əsirsiz. Hələ biz indi gəlirik." Gələb də siz özünüz barışdıracaqsınız. Rusiya bacarmadı. Barışdırmaq üçün də yenidən silahları işə salmaq lazım imiş kimi görünür. Fitil basıldı, amma Erməni revanşistlər hələ də anlaya bilmirlər ki, özlərini od alovun içərisinə atırlar növbəti dəfə. Azərbaycan dəfələrlən bəyan edib, xəbərdarlığını eləyib, növbəti təxribatlar Ermənistan və Qarabağdakı separatçılar üçün ölümcül olduqca dəhşətli ola bilər. Avropa və Erməni pərəstlər 44 günlük müharibədə Ermənistanı Azərbaycanın əlindən ala bildimi? İndi bacarsın. Heç şübhəsiz ki, Ermənistan hakimiyyəti düşünür ki, Avropa İttifaqının 2 illik missiyasının ardınca Fransa jandarmaları da gələcək. Sabah gərginliyi artdığı halında patrolların daha böyük kontingentlə ilə əvəzlənməsi zərurətini hağıracaqlar. Beləcə Ermənistan xilas olacaq. Heç şübhəsiz 20-ci əsrin əvvəllərindəki ssenarini təkrarlamaqdır məqsədləri. O zaman da Alman, İngilis, Fransızların dəstəyi ilə Azərbaycan miraslərində Ermənistan adlı qondarma dövləti yarada bildilər. 21-ci əsrdə də eyni mərkəzlərinin iştiraki ilə arxaq quracaqlarını zənn edirlər Əbləhcəsinə. 44 günün müharibədən sonra Rus hərbi kontingentinin kölgəsində gizləndilər. Elə bu günə dəy Rus çətiri qaragelir. Amma onlar gördülər. Paşinyan kimi Vardanian-Arutunyan cütlüyü də üzünü Avropiya çevirib son dörəmlər. Daha Rus bayraqları qaldırmırlar. Düz Vardanian və Vardanyanın dalınca qondarma rejiminin oyuncaq xarici işlər naziridə Moskvaya getmişdi. Hərsen Zaharova bu görüşün şəxsi olduğunu iddia eləyib. Rusiyadan fəqul qoraxdır Naqrası Demokratik Avropa separatçı terrorçularla nümayişçilərinə görüşür. Diqqət eləyin, silahlar işə düşdüyü gün Avropa parlamentində Dənəqarası Artsaq dostluq qrupunun həmsədirləri ilə separatçıların xarici işlər naziri Sergey Qazaryan arasında görüş olub. Bloqadanın aradan qaldırılması kontekstində Sergey Qazaryan Azərbaycanə qarşı daha təsirli və səmərəli tədbirlərin, o cümlədən sanksiyaların tətbiqinin zəruriliyini vurğulayıb. Bax, budur Avropa parlamentinin siması. Indo simanın təmsil ləri bölgədə asayişi təmin etməyə gəlib. Özü də əvvəlcədən mülki xarakterli müşahidə missiyasının olacağını bəyan etdikləri halda qəfildən üstlərində silah tapıldı. Azərbaycanı haqq yolundan çəkindirəcəklərini zənn edirirlər, amma yaxın keçmişi unutmasınlar. Komandolarımız və xüsusi təyinatlarımız üçün erməni silahlı dəstələrinin hansı ölkənin və ya missiyanın arxasında gizlənməsinin heç bir əhəmiyyəti yoxdur. Heç bir şübhəmiz yoxdur, əgər 21-indəki təxribat və təhdidlər davam edəcəksə, düşmən sərsək şəkildə cəza andırılacaq adı qisas 2 olmaya bilər. Rusiya xarici işlər nazirliyinin sözçüsü Mariya Zaharova səviyyəsində Moskva Avropa İttifaqının Ermənistandakı mülki missiyasını Rusiyanı regiondan sıxışdırmaq cəhdi kimi qiymətləndirir, deməylə kifayətlənib. Ondan əvvəl Sergey Lavrov Azərbaycanın bu missiyaya razılıq vermədiyini xatırlatmaqla ölkəmizə pas vermişdi. Amma görünür Rusiya ikinci cəfədə döyüşmək istəmir, amma Bu məqamda İranın mövqeyi heyranlıq doğurur. Ermənistanın sərhədlərini özünün qırmızı xəttlə adlandıran Tehran nədənsə Avropa emissarlarının, silahlı patrulların, Fransa jandarmalarının İranın qulağının dibinə yığılışmasını sakici azmir edir. Hətta İranın Ermənistandakı fövqəladə və səlahiyyətli səfiri Abbas Bədəxşan Zohuri dil boğaza qoymadan Süynik İran üçün çox vacib idi deyirdi. Hətta tez-tezləsi qafarında konsulluq açdılar, amma ardınca da İrəvanla Avropa arasındakı ərbə əməkdaşlığa normal yanaşdıqlarına çıxdı. İsrailin Zəngiləndakı camışlarını raket qiyafəsində görüb yuxusunu qarışdıran İran rejimi nəkarədirsə, onu məhv eləmək istəyən Avropanın emissarlarının Zəngəzur dəhlizi tərəfə toplaşmasına reaksiya vermir. Bir azdan bu planın səsi çıxacaq şübhəsiz. Onda farszə kimi gerçək dostunun və düşməninin kim olduğunu anlayacaq. Annanı məscidə apardığına görə başını döyəcək, amma onda çox gec olacaq. Xəbərləri 100% təbii doğma çay Azər çay təqdim etdi.